Oxuyan uşaqlar əsgəranə xalq rəqsini hansı latdadır? Ras. Ras hansı mayəli ras? Sol mayəli. Nəfəs alıram həmin anlarda ki, siz pauzaları biləsiniz. Və Üzeyir Hacıbəylinin Arşım Ağa musiqili komediyasında Gülçöhrənin ailəsini necə təsvir edib? Həmin pauzalarda bax ahnalar. Hicran dərdi ağlamağı və hıçqırıqlarını görün nə gözəl şəkildə musiqidə təmsil edə bilib, göstərə bilib. Düzdür? Və həmin bu musiqi nömrələrində də mən pauzalarda ona görə edirəm nəfəs anını biləsiz və oxumayasız susuruq. Pauza susan notdur. Ona görə işarə edirəm sizə bərkdən ki, vərdişə keçsin tədricən. Ardını oxuyaq. Bir də əvvəldən oxuyaq uşaqlar. 3 4 sol la sol fa mi. Yaxşı, bir yerdə cırcırlıq edirik. 3 4 ağır təbdə. Sol la sol fa mi re. Mi fa sol la fa sol hamı oxuyur. Sol sol la sol fa mi re. Mi fa sol la fa sol. Sesin gelsin. Sol, si, la, sol, fa, mi, re, mi, fa, sol, la, fa, sol, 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 si, la, sol, fa, mi, re, mi, fa, sol, la, fa, sol, si, la, si, la, re, si, la, si, la, sol, la, la. Mi fa sol la fa sol si la si do re si la sol la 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 mi fa sol la fa sol bir bir iki fa sol la si do si do re fa sol pauza. Mi re do re mi re. Bir de re. Pauza. Mi re do re do si do re re re. Mi re do re mi re do re. Pauza yok. Mi re do re. Pauza. Mi re do re do si do re.
Hansı xalq rəqsimiz oldu uşaqlar? Əsgərani xalq rəqsi hansı latda, rast latında?